إياك نستعين اهدنا الصراط المستقيم صراط الذين أنعمت عليهم غير المغضوب عليهم ولا الضالين. بسم الله الرحمن الرحيم. قل هو الله أحد الله الصمد لم يلد ولم يولد ولم يكن له كفوا أحد. اللهم صل على محمد وآل محمد. الله Allah dağlar məhzunun qəbrini nurla doldur. Allah peyğəmbər və ali peyğəmbər etmanına günahlarınızda xətalarınızda əhv qələm çəksin. Azərbaycanın sabiq Daxili İşlər Naziri İskəndər Həmidov vəfat edib. Bu barədə tibb elmləri doktoru professor Adil Qebulla sosial şəbəkədə məlumat verib. İskəndər Həmidovlu vida mərasimi Batandaşdakı mərasim evində keçirilib. Vida mərasimində Əli Kərimli, Arif Acılı və digər siyasətçilər iştirak ediblər. Mərhum Sulutəpə məzarlığında dəfn ediləcək. Daxili İşlər Nazirliyindəki vəzifəsindən imtina eləyib, xalq hərəkatına qoşulub. Qısa müddətdə xalq hərəkatının öncülərindən olub, milli hakimiyyətin zamanında Daxili İşlər Naziri kimi ölkədə qısa müddət ərzində sabitliyin bərqərar olmasında böyük xidmətləri olub. İskəndər bəy Qarabağın işğaldan azad olunması üçün əlindən gələn eləyib, onun fəaliyyətinin əsas prioriteti Qarabağın azadlığı olub, könüllü batalyonların formalaşdırılması, könüllülərin səfərbər edilib cəbhəyə aparılması, könüllü batalyonların təchizatının təşkil olunması, özünün şəxsən bu prosesdə yaxından iştirakı hamımızın yadındadır. Millət üçün edilmiş bu xidmət heç zaman unudulmayacaq. Çox təəssüf ki, sonradan da İskəndər bəyin əzab əziyyəti çox oldu. 9 il siyasi məhbus həyatı yaşadı və indi bu amansız xəstəlik son bir ildə onu çox pis yaxaladı. İskəndər bəy çox müqavimət göstərdi. Amma görünür qismət bura qədər imiş. Xalq üçün edilmiş bütün xidmətlər unudulmayacaq. Allah rəhmət eləsin. Şad olsun. İnşallah onun da bu gün il dönümünü qeyd etdiyimiz Xocalı şəhidlərinin də ruhunu gerçəkdən şad eləməyin bir yolu var. Qarabağı, işğal olunmuş torpaqları azad eləmək. Allahümə salli alə Muhammed və alə Muhammed. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Qeyd edək ki, ötən ayın 24-də İskəndər Həmidovun halı qəflətən pisləşib və o huşunu itirmişdi. Mərkəzi klinik xəstəxanasının reanimasiya şöbəsinə yerləşdirilən Həmidov fevralın 5-də Bakı City Hospital aparılmışdı. Xatırladaq ki, İskəndər Həmidov 1948-ci ildə oktyabrın 4-də Gəlbəcər rayonunda anadan olub. O, 1992-93-cü illərdə Azərbaycanın Daxili İşlər Naziri vəzifəsində çalışıb. Kəbərimiz əlimizdəndir, yaldın qardaş, ölüm mənimdir qardaş, ölüm mənimdir qardaş, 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 oy, oy, oy.